Azerbaycan Respublikasında 40 yeni koronavirüs infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Hazırki dövrədə ölkəmizdə 1894 nəfərin koronavirüs infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1411 nəfər müalicə olunaraq sağalıb. 25 nəfər vəfat edib. 458 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 14 nəfərin vəziyyəti ağır, 23 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 152.597 test aparılıb.